Bu orucluğu bizi axırıncı orucluq qərar vermə. İzzətin xatirinə izzətimizi əlimizdən alma. Sən and verirəm mübarək Ramazan ayının hörmətinə, hər kimin nə hacəti var, nə dərdi var, bugün hacətin götürüb sənin evvə gəlib, hamımızın dərdlərimizə dərman elə. Bütün xəstələrə, nəzərdə olan xəstələrə şifaya acil mərhəmət elə. Ölənlərimizi qəriqi rəhmət elə. Dünyadan köçən valideynlərimizə rəhmət elə. Qalanlarını, sağ olanlarını yerin göyün bəlasından hifz elə. Ömrümüzün axırınacan bizə halal minnətsiz ruzi mərhəmət elə. Bizi bundan artıq bir-birimizə mehriban elə. Bizi şeytan, nəfs-i əmmarə şərrindən hifz elə. Qəbrimizin əvvəl gecəsində Mövla Əmir-el-Muminini başımızın üstündə hazır elə. Dünya və axirət üzü ağamızın nur-u vilayətindən ayrı salma. İmam Hüseyin əleyhissalamın ziyarətinin həsrətində olanlara bu cəmə tezliklə Kərbəla ziyarətini nəsib elə. İlahi şəhidlərimizi elə bu anda Kərbəla şəhidlərinə qonaq elə. Şəhidlərimizin ruhun bizə duası qərar ver. Qiyamət günü bizi şəhidlərimizin yanında xəcalətdə eləmə. Yaralı qazilərimizə, əskər zabitlərimizə tezliklə şifa mərhəmət elə. Tutulan orucları, edilən ibadətləri qəbul elə.